Tovuzda 4 metr dərinliyində quyuya düşən 2 yaşlı qız uşağı xilas edilib. Hadisə rayonunun aşağı Öyüslü kəndində qeydə alınıb. 2 yaşlı Ayan Qasımova nəzarətsiz qalaraq sanitar qovşağın quyusuna düşüb. Dərhal əraziyə Fövqəladə Hallar Nazirliyinin yanğından mühafizə hissəsinin Tovuz rayon şöbəsinin əməkdaşları cəlb edilib. Yarım saatlıq əməliyyatdan sonra az yaşlı quyudan çıxarılıb. Ayan Qasımovaya yerindəcə tibbi yardım göstərilib və ailəsinə təhvil verilib.